Mənim Manna dövləti kimdən başlayırıq? Rəhmanlığa. Başlayayım. Okuyayım. Başlayalım. Hasan. İranzu. Ölçede canişinlik sistemi yaratılmıştı. Sonra Ahşeri Asurya tabeliğinden çıkmıştı. Aza üsyan neticesinde öldürülmüştü. Canişinlerle dövüşte öldürülmüştü. O da Aza. Məncə üsyan nəticəsində İranzudur. Üsyan nəticəsində adətən Ahşerini İranzu üsyan o an nəticəsində ilerledi ama Ahşerini götürürük. Canişinlərlə döyüşdə öldürülən Azanı götürürük. İranzu da ölüb de müəllim üsyan da. İranzu xeyir, üsyan nəticəsində öldürülmür. Düzdür, həmin ildə Doğru. İranzu ölür 719-cu ildə. Şu anda az Həmin məhz ilim. olduğu kadar üsyan baş vermişdi. Ama o üsyan 2. Sargon köməkliyi ilə 2. Sargon tərəfindən yatırılmışdı. Yəni həmin ildə də İranzu ölür. Ama biz ona götürməyəcəyik. Üsyan nəticəsində ölməz. Sonra kim gəlir? Kimin növbəsidir? Nağıyev. Bəli. Avstriya ilə ittifaqı bozmuşdur. Artıq 22 manna qalası vermişdi ullusunu. Bəli. Əlilov. Mən deməliyim. Ha. Bəli. Asuriya ilə ittifaqı müəllim hər ikisinə gedəcək. Bir hər ikisinə gedəcək. Asuriya dövləti ilə ittifaqın Sonra Urartu ile pozulması. müttefik olmak benim. Aha. Benim Ahşer de pozmuştu. Ulusun da evveler pozmuştu da. Bəli, bir dəfə pozur, sonra təzdən peşman olur. Sonra Düzdür. Urartu dövləti ilə ittifaq qurulması kimə aiddir? Sonra deyir ki Urartu benim ulusuna. Ullusunuya aiddir, düzdür. Sonra Sonra Çin Meriçki sağ tayfalarla müttefik olmak Ahşeriyye aitti. bəli. Sonra Asur hükümdarı 2. Sargon tarafından məğlub edilmesi ulusunu. Aha. Müstəqil xarici siyaset yeritmesi. Bence bu heç birine aiddir müəllim. Yo, Aşeriyə aiddir. Ahşeriyye. Aşeriyə aiddir. Çin meskit saklarla ittifaqa girir. Həmçinin media ilə Asuriyaya qarşı çıxır. Müstəqil xarici siyasət yeridir. İsmail. Bəli, eşitsin. Aha. Yəni tən sualı. Dörd. Sıxasın sualdır. Arzılığı müəyyən edin. İkinci Sargon'un Urartu hökmdarı birinci Rusya'nı məğlub edilməsi. 714 eradan əvvəl. Aha. Ahşerinin Asuriya dövlətinin tabiliyindən çıxması. Asur dövlətinin hələ hakimiyyətə gələndə 675. Aha. Manna'nın Midya tərəfindən işğal edilməsi 590. Dur. Demək 1 1.350. elə 1-2-3. Tamam. Müəllim, bir də dərs hara qədər verir? Ders Qəsr Şirinə qədər verdim. 10 də səhifəsini mən doktorum tutum bir. Ha, sonra deyərəm. Səhifə deyim də 138. 17. əsrin ikinci yarısı 18. əsrin əvvəllərinə qədər. Qədər bildim. Beşi Təbrizli. Təbriz. Buradasan Təbriz. Müəllim təbir sesin çıxıb. Müəllim mən deyim. Kim qalıb demeyeyim? Deməli. Mənim növbəmdir, müəllim. Rəhman de. Manna dövlətinin nereden əvvəl 7. əsr tarixinə aid xüsusiyyətlər hansılardır? Urartu dövlətinin 22 Manna qalasının hədiyyə verilməsi. Bu, Ullusun idi, o da 8. əsrdir. Aha. Açıq, Azanın hökmdar taxtına çıxması. Eradan əvvəl 718-16, 8. əsrdir, bu da çıxdı. Manna hökmdarı Ahşeriyyə qarşı üsyan baş verməsi. Eradan əvvəl 6. əsr, 7. 7. əsr, bu düzdür, 3. Çimerski sakların ölçüden mersin açılması Eradan evvel 7. asrın ortaları 3-4 3 ile 4 3, 4. Benim değil mi Kimiski 6. bakların gelmesi 7. əsrin 1. 6. yarısıdır. Yani ortalarında da artık öz paşalıklarını kurmuştular.
Altını Elim altın deyim. Naviyev. Deyim Sıra de məndədir. Sıra məndədir. Mannanın Urartu dövləti ilə ittifaqı ilə nə ilə nəticələnə bilərdi? Ölkənin bütövlüyünü qorunub saxlana bilərdi, bu səhvdir. Ölkənin parçalanmasına şərait yaranardı, budur. Ölkənin iqtisadi inkişafına səbəb olardı, bu səhvdir. Vilayətlərin mərkəzi dövlət tərəfindən birləşməsinə şərait yaranardı, bu da səhvdir. Asur işğalını xilas edirdi, bu da səhvdir. B-dir məncə. Bəli. Sonra Xəllov. Deyirəm əlim. Aşağıdakı yazı gəlmiş hansı maddi tapıntı mannalıların dini təsəvvürlərini demək dini təsəvvürlərinin burada qarqana üstünü ki müəllim A bəndi döyür. Gözdür. İsmail. Zam. Uyğunluğu müəyyən edin. İranzunun hakimiyyətə gəlməsi 1B, Azanın öldürülməsi C, Midyanın A variantı. Demək, qurum müəllim 1B, 2C, 3A. Rəhman. Uyğunluq pozulmamışdır. İranzu tərəfindən canişinlik sisteminin yaradılması ilə A-dır müəllim. Bəli. A. Buyurun. Oxuyam o birisi bəndləri yoxsa? Ehtiyac yoxdur. Düz imtahanda amma oxuyun ha hamısını. Mağiyyə. Yaxşı mən. Bəli, müəllim. Oxursan onu. Məndə müəllim, şəkil hələ də 6-7-ni göstərir. 6-7-ni göstərir məndə şəkil. Xəllov, oxu. Manna hökmdarı İranziyaya baş vermiş, üsyanı yatırmışdır, ikinci Sarqon. Bəli. İsmail. İsmail eşidirsən. Rəhman. Hə. Mannalılar... İsmail gəldi. 11. Düzgün mühazirəni müəyyən edin. Mannalılar Yunan əlifbası ilə tanış idilər. Deyən bir dəqiqə. Toxuculuq məlumatları daha çox Ziviyədə tapılmışdı. Mannalılar çox tanrılıq hakim idi. C variant. Bəli. Toxuculuq məlumatları harada tapılmışdı? Həsənlidə. Həsənlidə. Yunan əlifbası ilə tanış deyildilər. Həsənlidə tapılmış qızıl camda Mannada heroqlif Ziviyədə tapılmış gümüş sinin üzərindədir. Qızıl camda tanrıların şəkilləri var idi. Günəş, yağış, külək tanrıları. O da mənim Y variantında 7-ci əsrdir, 8 deyil. Kimeski saklar bəlli. Mannada 7-ci, eradan əvvəl 7-ci əsrdə. Nağıyev görsədirsən də. Hə, müəllim, indi görsənir. Canişinlərlə döyüşdü, öldürmüş manna hökmdarı az olmuşdu. Az olmuşdu. Neçənci ildə? Onu çox iyi, müəllim. 116-da, müəllim. Rəhman. Dövbə müəllimdir. İkinci Sarqon Manaya eradan əvvəl 714-cü il yürüşünün məqsədlərinə daxildir. Demək, 2. Manna Urartu təcavüzündən xilas etmək. 3. Aşur dövlətinin mövqeyini Manada gücləndirmək. Bir də 5. 2-3-5. Manada Aşur xəzinəsi... Məlim, bu situasiyasıla, məlim, situasiyaya belə bir sual düşmüşdü birinci imtihanda. Üçüncü sual belə idi. Biz buranı eləmişik, məlim. Buranı elədik. Bəli. Sonra Nağıyev, 14. Oxuyuram indi müəllim. Assur hökmdarı Aşurbanipalın Mannaya yürüş etməsi 650. Manna hökmdarı İranzuya qarşı üsyan baş verməsi 719. Manna dövlətinin süqut etməsi 590. 590. İndi bunun ardınca da 2 1 3. 2 1 3. 15-i Xəllov oxu. Manna, nədir burada? Manna adına ilk dəfə Assur mixi yazılarında rast gəlinməsi. Bu düzdür də müəllim. Mən bunu bir yaxa oxumuşduq müəllim. Eləmi? Mən oxudum özdə. 4 idi. Cavab. Hə, oxumuşum. Yəni 4-dür burada.